Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerika Birleşmiş Ştatlarından olan alimler ölümden sonra insanların ne hiss etmesini aydınlaştırmağa çalışıblar. Daha az milli aza istinaden haber verir ki, New York Üniversitesi nəzdində tədqiqat mərkəzinin alimleri qeyd ediblər ki, onlar belə nəticəyə bir sıra testlər tətbiq edərək gəliblər. Öz tədqiqatları çərçivəsində alimlər qrupu ölmüş insanların vəziyyətini müşahidə edib və nəticə çıxarıblar ki, insanın ölümdən sonra onun şuuru bir müddət yaşayır. Bundan başqa, beyin də bu zaman hələ aktiv qalır. Eyni zamanda bildirilir ki, ölümdən sonra insanlar bir müddət ətrafı izləyir və artıq öldüklərini dərk edirlər. Allah rəhmət eləsin.